Ondan hanımlarla vida eledi İmam Hüseyin ağa. Dedi Zeynep, əsvarımı gətir mənə ay bacı. Bacı, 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 əsvarımı ver mənə ay bacı. Dir xanım Zeynep, ay İmam Hüseyin yasına gələnlər əsvarı verdi İmam Zeynep. Ağa aldı balanı ağuşuna, körpə balam lay lay. Asgar balam, susuz balam, lay lay lay. Aldı balanı ağuşuma, getdi meydana. Dedi ey göm, ay zalimler, deyək ki əbəl fəzlə su vermirsin, ey biyo, mənə su vermirsin.